bizim bir sürətimiz var. İzləyə davam edəcəyik və həmişə biz tibbin yeniliklərlə bağlı sizə məlumat veririk və bu dəfəki sujetimiz də məhz bu qəbildəndir. Uşaq sağlam gələcək deməkdir. Buna görə də balacaların sağlamlığına dövlət səviyyəsində qayğı göstərilir. Bu qayğının bariz nümunəsi Səhiyyə Nazirliyinin Uşaq Bərpa Müalicə Mərkəzidir. Mərkəz 1988-ci ildən fəaliyyət göstərir. Uşaq Bərpa Müalicə Mərkəzi 1988-ci ildə açılmışdır. Lakin 2014-cü ildə mərkəzimiz təmir olunduqdan sonra o yeni bir inkişaf mərhələsinə qədəm qoymuşdur. Burada xüsusi nevroloji uşaqlar üçün reabilitasiya tədbirləri aparılır. Masaj zallarımız, refleksoterapiya zalı, çox maraqlı bir metod, aktiv terapiya, yəni oyuncaqların köməyi ilə müalicə bədən tərbiyəsi metodu, reabilitasiya metodları Uşaq Bərpa Müalicə Mərkəzində də var. Burada uşaqların ətraflı müayinəsi, yüksək dərəcəli ixtisaslaşdırılmış çox profilli bərpa müalicəsi həyata keçirilir. Xəst uşaqların fiziki, psixoloji reabilitasiyası, erkən uşaqlıq dövründə xas olan əlilliyin profilaktikası və müdaxiləsi təşkil edilir. Bununla da əlilliyin qarşısının erkən alınması üçün tədbirlər görülür. Nazirliyi tərəfindən göstərilən proqrama əsasən, əlilliyin erkən aşkarlanması və müdaxiləsi proqramına əsasən Uşaq Bərpa Müalicə Mərkəzinə gələn 1 yaşa qədər olan uşaqların sayı artıbdır. Müdaxilə nə qədər tez başlayarsa, o zaman onun nəticəsi də güzgün olacaqdır. Həkimlərimiz təlimlərdə iştirak edirlər, həkimlərimiz konfranslarda, kongreslərdə iştirak edirlər. Uşaq Bərpa Müalicə Mərkəzində 2 il müddətində 4 təlim keçirmişdir və bu təlimdə Uşaq Bərpa Müalicə Mərkəzinin təlimçi qismində bizim işçilərimiz təlimçi qismində iştirak etmişlər və axırıncı təlimdə 80-ə yaxın həkim, pediatr, nevropatoloqlar bu təlimdə iştirak edib maariflənmişlər. Mərkəzə gələn uşaqların hər birinə individual plan yazılır və həmin uşaqlar il ərzində 3-5 dəfə mərkəzdə müalicə alınırlar. Mərkəzə gələn uşaqlar çox vaxt poliklinikalardan göndərişlər vasitəsilə, Prezident Administrasiyasına müraciət edən uşaqlar, İdarə Əli Fonduna müraciət edən uşaqlar və Səhiyyə Nazirliyinə müraciət edən uşaqlar bizə gəlir. Biz fürsətdən istifadə edib media işçilərindən xahiş edərdik ki, bizim mərkəzimiz barədə geniş məlumat versinlər və onlar bilavasitə bizim mərkəzə müraciət etsinlər. Mərkəzdə sağlamlıq imkanları məhdud olan xəstələr üçün müalicə bədən tərbiyəsi zalları, masaj, su terapiyası, qalvanik vannalar, istilik terapiyası, parafin, naftalan otaqları, elektroterapiya, trenajor otağı, art terapiya, fitoterapiya otağı və oyun otağı fəaliyyət göstərir. Xəstəliklərin müalicə olunmasında mütəxəssislər iştirak edirlər. Bir sıra xəstəliklərin müalicəsində müasir fizioterapiya cihazları, aerozol terapiya, süni duzlaq şaxtası və digər üsullar geniş istifadə olunur. Sinir sistemi xəstəlikləri olan uşaqlarda eşitmə pozulmaları və nitq qüsurları müşahidə edilir. Bu problemləri həll etmək üçünsə loqoped və surdoloqopedlər çalışırlar. Bir sözlə, Uşaq Bərpa Müalicə Mərkəzinin mütəxəssisləri və bütün kollektivi sağlamlıq imkanları məhdud olan uşaqların reabilitasiyası, cəmiyyətdə sosial inteqrasiyası üçün bütün səyləri göstərirlər.